Əli bəy, hökumətin yaratdığı bu maneələri necə aşmağı düşünürsünüz? Partiyanın aydın təsəvvür olunan bir yol xəritəsi var mı? Əlbəttə ki, Ədliyyə Nazirliyindən biz o ilk negatif cavabı alan kimi partiyanın rəyasət heyətində toplaşdıq, rayon şöbə sədrləri ilə toplaşıb məsləhətləşdik və çox əminliklə deyə bilərəm ki, bizim hörmətli izləyicilərimiz, o cümlədən bizim sıravi partiya üzvlərimiz də xəbər tutsunlar. Partiya rəhbərliyində yeşdil mövqe oldu. Yəni bu mövqe ki, mən indi ifadə edəcəm, səs çoxluğu da qəbul edilməyib. Yeşdil mövqedir ki, bir, biz bütün hüquqi vasitələrdən, mexanizmlərdən istifadə edəcəyik qarşıdakı bir ayın ərzində və Ədliyyə Nazirliyinə sübut edəcəyik ki, bizim hətta bu yeni mürtəci qanunla da qeydiyyatımızı qoruyub saxlamaq üçün yetərli sayda üzvlərimiz var və biz onu bütün vasitələrlə bu bir ayın ərzində sübut edəcəyik. İki, əgər Ədliyyə Nazirliyi birdən siyasi sifariş almış olsa, açıq-aşkar bizim təqdim elədiyimiz faktları ignor etmək qərarına gəlmiş olsa, hələlik bu barədə danışmaq tezdir, biz hələ onlarla bu barədə danışmamışıq, biz ilkin təmasdan sonra biləcəyik ki, bizim təqdim elədiyimiz düzəlişlər, dəqiqləşdirmələr qəbul edilir, yoxsa hansısa bəhanələrlə kənara qoyulur. Deməli, əgər hər ehtimala qarşı Ədliyyə Nazirliyi həmin bu hüquqi prosedurlardan kənara çıxıb siyasi sifariş yerinə yetirmək istəsə, o zaman məhkəməyə müraciətlərimiz olacaq. Həm yerli məhkəməyə, həm dərhal da Avropa İnsan Hüquqları Məhkəməsinə. Bu tip işlərdə bizim Avropa İnsan Hüquqları Məhkəməsinə tez operativ qaydada müraciət etmək imkanlarımız olacaq. Amma əgər bu hüquqi vasitələr yenə də yetərli olmasa, biz artıq bunu Xalq Cəbhəsinin bugün səhərdən paylaşdığımız bəyanatında qeyd eləmişik. Əgər bu hüquqi prosedurlar yetərli olmasa, yəni Ədliyyə Nazirliyi ilə mübahisəli məsələləri danışaraq, müzakirə edərək, argument gətirərək, sənəd təqdim edərək, sübut etmək, ondan sonra da məhkəmə müstəvisində məsələni həll etmək mümkün olmazsa, o zaman biz siyasi vasitələrdən istifadə edib Xalq Cəbhəsini qoruyub saxlayacağıq. Biz onsuz da demək olar ki, əhalinin ən müxtəlif təbəqələrini müdafiə etmək məqsədi ilə ötən illərdə saysız-hesabsız kütləvi etiraz aksiyaları təşkil etmişik. Bu dəfə də Xalq Cəbhəsinin qeydiyyatının qorunub saxlanması üçün meydanlara çıxa bilərik. Biz bunu arzulamırıq, amma başqa çarəmiz olmasa bunu da eləməyə biz hazırıq. Ona görə də Azərbaycan hakimiyyəti bilməlidir ki, bizim siyasi iradəmiz bundan ibarətdir ki, biz hal-hazırda mövcud olan problemin argumentlərlə, müzakirə ilə, qanunun aliyinə, hörmətlə, həllinə tərəfdarıq, amma nə cəbhəçilikdən, nə xalq cəbhəsindən, nə də bu hökumətlə mübarizədən əl çəkmək fikrimiz yoxdur. Azərbaycanda real müxalifətin məhv edilməsinə imkan verməyəcəyik və bunu partiyanın kollegial orqanlarında müzakirə edərək ümumi bir mövqe kimi müəyyənləşdirmişik ki, bədəli nə olursa olsun, biz Azərbaycanda tək partiyalı sistemin formalaşmasına imkan verməyəcəyik, bu yolda lazım olan fədakarlıqları eləyəcəyik. Ən uzağı, açığın demək istəyirəm, ən uzağı nədir bunun? Müəyyən deməli, inzibati və hətta cinayət məsuliyyətindən söhbət gedə bilər. İndi bunlar indi bu qədər əndravadi bir qanun qəbul ediblər, dünyada analoğu olmayan ki, siyasi partiyanın qeydiyyatı olmasa, həmin partiya fəaliyyət göstərə bilməz və bu müəyyən məsuliyyət yaratmış olacaq. Biz buna da hazırıq. Bunu açıq ifadə eləməliyəm. Biz buna da hazırıq. Onsuz da bizim elə ötən iki qurultay arası dövrdə 47 nəfər partiya funksionerimiz müxtəlif ittihamlarla cinayət məsuliyyətinə cəlb edilib. Onların 40 nəfəri azadlıqdan məhrum etmə müddətini başa çatdırıb, 7 nəfər hal-hazırda da onsuz da cəza çəkmək müəssisələrindədirlər. Yəni, onsuz da cəbhəçiləri həbs edirlər. Onsuz da şəxsən mənə qarşı dəfələrlə müxtəlif qondarma, uydurma, cinayət işlər açmağa cəhdlər göstərdi. Əgər Azərbaycan hakimiyyətində elə bir siyasi iradə olacaqsa, əgər ölkə daxili və beynəlxalq şərtlər Azərbaycan hakimiyyətinə o imkanı verəcəksə ki, yenidən cəbhəçiləri kütləvi şəkildə həbs etmək prosesinə başlasın, o zaman, məsələn, biz cəbhəçilər üçün çoxmu fərqi var ki, bizi narkotika ittihamı ilə, xuliqanlıq ittihamı ilə, pul qaçaqmalçılığı ittihamı ilə və s. uydurma, nə bilim, terrorun maliyyələşdirmə ittihamı ilə,
belə absurd ittihamlarla şərləyib həbs eləsinlər, yoxsa qeydə alınmamış partiyanı yaşatdıqlarına görə mühakimə eləsinlər. Məncə ikincisi daha düzgündür və daha şərəflidir. Bəli, əgər Azərbaycan hakimiyyəti yüzlərlə, minlərlə cəbhəçini xalq cəbhəsindən vaz keçmədiyinə görə cəzalandırmaq, mühakimə etmək fikrinə belə bir absurda düşəcəksə, biz də buna hazırıq. Yəni, öz planlarını quranda nəzərə alsın ki, biz müzakirə eləmişik və bütün fədakarlıqları etməyə hazırıq. Amma necə ki, ötən illərdə bütün maliyyələri aşaraq Azərbaycanda tək partiyalı sistemin tam oturuşmasına, formalaşmasına mani olmaq üçün hansı qurbanları etmişik, hansı fədakarlıqları etmişiksə, bundan sonra da eyni dərəcədə fədakarlıqlar etməyə, qurbanlar verməyə hazırıq. Amma prinsipial müxalifətçilik siyasi xəttimizdən vaz keçməyəcəyik, cəbhəçiliyimizdən, Azərbaycan Xalq Cəbhəsi Partiyasından heç bir halda vaz keçməyəcəyik. Əli bəy, cəmiyyətdən gözləntiləriniz nədir? Xalq, cəmiyyət bu situasiyada ölkədə tək partiyalı sistemin qurulmaması üçün nələr eləyə bilər Əli bəy? Əvvəla xalqımızdan gözləntimiz odur ki, bu məsələyə yalnız siyasətçiləri maraqlandıran məsələ kimi baxmasın. Lütfən, hər kəs bunun fərqində olsun. Əgər bu ölkədə real müxalifət qanundan kənar elan edilərsə, o zaman bizim bu son illərdə öyündüyümüz Azərbaycanın, Türkmənistan, Şimali Koreya kimi ölkələrlə aramızdakı fərq aradan qalxmış olacaq. Uzun zaman ölkədə fəaliyyət göstərən azad mətbuat resursları demək olar ki, qalmayıb. Onsuz da ölkənin vətəndaş cəmiyyəti olduqca ağır baskılar içindədir və həm azad mətbuatı, həm də vətəndaş cəmiyyətini təmsil edib, hökumətin cızdığı cızıqdan kənara çıxmağa cəsarət edən adamların sayı ölkədə onlarladır. Təəssüf ki, onlarla, yüzlərlə də deyil. Amma minlərlə real müxalifətçi təkcə bizim xalq cəbhəsinin sıralarında birləşib. Əgər bu real müxalifət qanundan kənar elan edilərsə, bu Azərbaycanın Türkmənistanlaşması, Şimali Koreyalaşması prosesinin artıq demək olar ki, o prosesin başa çatması olar. Yəni bizim daha ondan sonra güya biz artıq həmin ölkələr kimi deyilik deməyə imkanımız qalmaz. Və bu söhbət təkcə müqayisədən getmir. Bilirsiniz, bu günlər məsələn biz ən azı ona nail olmuşuq ki, ölkənin ictimai rəyində alternativ fikir var. Bəli, parlamentdə yoxdur bu fikir. Dövlət hakimiyyət idarələrində bu fikir yoxdur. Dövlət hakimiyyəti də, iqtisadiyyat da hamısı bir əldə cəmləşib. Bizim hələlik ona gücümüz çatmayıb ki, parlamentdə həmin o iki qütbliyi formalaşdıraq, çox rəngliyi formalaşdıraq. Amma ictimai fikirdə biz o gücə sahibik ki, Azərbaycan cəmiyyətinin bütün həssas məsələlərinin hamısı ictimai fikrin gündəmində qalır. Məsələn, biz neçə müddətdir xalq olaraq, ictimaiyyət olaraq, müxalifət olaraq Azərbaycan hakimiyyətindən söyüdlüdə törətdiklərinə görə izahat istəyirik. Yüz minlərlə biz insanıq bu barədə danışa bilirik, hökumətdən izahat tələb eləyə bilirik. Dövlət başçısı İlham Əliyevin o situasiyada yalnız polis ləyaqətlə davrandı açıqlamasının izahatını tələb edirik. O yaşlı analara qarşı edilən haqsızlara görə izahat tələb edə bilirik və biz bunu yüz minlərlə insan edirik. Bəli, meydanlarda edə bilmirik, amma heç olmasa sosial şəbəkələrdə edirik. Eləcə də bütün haqsızlıqlarla bağlı, siyasi məhbuslarla bağlı, mülkiyyətin bölüşdürülməsində və korrupsiyada baş vermiş hallarla bağlı, tərtər işi ilə bağlı, Azərbaycan vətəndaşlarına divan tutulması ilə bağlı. Bütün məsələlər Azərbaycanda heç olmasa sosial şəbəkələrdə, bu segmentdə ciddi müzakirə olunur. Nəyə görə? Çünki bu prosesin arxasında minlərlə prinsipial müxalifətçinin siyasi iradəsi var. İnanın ki, həmin o minlərlə həbslərə, cərimələrə, hər cür təzyiqlərə, işsizliyə hazır olan mərd, mübariz insanlar olmasa, sadə sosial şəbəkə istifadəçilərinin də öz sözlərini deməsinə imkan olmaz. O sadə sosial şəbəkə istifadəçiləri rahat-rahat öz tənqidi fikirlərini ona görə ifadə edə bilirlər ki, burada biraz deyəsən düzgün ifadə eləmədən çox da rahat olmur, bəzən şərhlərə görə də adamları cəzalandırırlar. Amma hər halda fikirlərini ifadə edə bilirlər ona görə ki, bugün öndə duran siyasi müxalifət var. O siyasi müxalifətin dəfələrlə siyasi məhbus həyatı yaşamış
yüzlerle funksiyoneri var, fəal funksiyonerleri var. Siyasi müxalifət cəmiyyəti təşkilatlandırır. Haradasa cəmiyyətin karşısında bir onun özünə məxsus zirehi olur, qoruyucusu olur. Və onun sayəsində cəmiyyətin ayrı-ayrı fərdləri daha azad şəkildə fikirlərini heç olmasa sosial şəbəkələrdə ifadə edə bilirlər. İnanın ki, mən şişirtmək məqsədi ilə demirəm, özünüz təsəvvür edin. Azərbaycanda real müxalifət sıradan çıxarılsa, sadə vətəndaşlarımızın heç səsini çıxarmasına imkan verməzlər. O polis zorakılığı hər birimizi evimizdə yaxalayar. Nəinki küçədə, meydanda. Ona görə də birinci onu istəyirəm Azərbaycan xalqından ki, real müxalifətin sıradan çıxarılması üçün İlham Əliyevin başlattığı bu prosesin bütövrüşdə xalqa qarşı olduğunun hamı fərqində olmalıdır. Yəni bu təkcə müxalifət partiyalarına, müxalifət funksiyonerlərinə, müxalifət liderlərinə qarşı yönəlmiş hərəkət deyil. Bu bütövrüşdə Azərbaycan xalqını Türkmenistanlaşdırmaq, Şimali Koreyalaşdırmaq siyasətinin təntənəsi olar. Ona görə də nə etməliyik xalq olaraq, toplum olaraq? Bu siyasətə hamı etiraz eləməlidir. Lütfən düşünməyin ki, qoy siyasi partiyalar öz problemləri ilə özü məşğul olsun. Elə məsələ yoxdur ki, yalnız siyasi partiyaların məsələsi olsun. Əgər siyasi partiyalar, söhbət real müxalifətdən gedir, onlar hansısa bir səbəbdən siyasi səhnəni tərk eləməli olsalar, İnanın ki, Azərbaycanda tam bir zülmət qaranlıq çökər. Heç bir hüquqdan, ədalətdən söhbət gedə bilməz. Hətta hüquqlar uğrunda mübarizəni də aparmaq mümkün olmaz. Ona görə də xalqımızın bütün təbəqələrini hamılıqla bu mübarizəyə qoşulmağa çağırıram. İlk növbədə xalqımızdan istədiyimiz bundan ibarətdir. İkincisi, xalqımızdan onu istəyirəm ki, bizə dəstək olsunlar. Azərbaycan xalqının bütün təbəqələrini Azərbaycan Xalq Cəbhəsi partiyasına üzvlüyə dəvət edirəm. Yox, ona görə yox ki, bugünləri Ədliyyə Nazirliyinə təqdim eləməyə yetərli sayda üzvlərimiz yoxdur. Şükürlər olsun, yetərli sayda üzvlərimiz var, təqdim olunub, hamısının sənədlərdə sübut olunacaq. Amma bir jest edin, hökumətə bir jest edin ki, siz Xalq Cəbhəsini təzyiq elədikcə, biz də Xalq Cəbhəsinin sıralarını möhkəmləndirəcəyik. Gəlin, imkan verməyin ki, bu şərə qarşı, zülmə qarşı cəbhə sıraları seyrəlsin. İmkan verməyin ki, bizim mövqelərimiz zəifləsin. Əksinə, gücləndirin mövqelərimizi. Sayımız daha da artsın və hökumət anlasın, mesajı alsın ki, müxalifəti əzməyə çalışdıqca xalq ona sahib çıxacaq. Çünki bu müxalifət xalqın içindən çıxıb, xalqa xidmət eləyir. Bizim xalqın maraqlarından kənar heç bir marağımız yoxdur.